Nəfəsindən pis qoxu gəlir, ağzın zəhər kimi dadır, həzimsizlik, qəbizlik kimi problemlər yaşayırsan, onda videoya sona qədər qulaq as. Çünki sənə heç bir dərman vasitəsindən istifadə etmədən, tam təbii yolla, bitkilərlə bu saydığım əlamətlərə qısa zamanda necə son qoyarsan, onun yolunu göstərəcəm. Amma əvvəlcə zəhmət olmasa ekranda gördüyün ürəyi qızart və profilimin üzərində olan üstə gələk, yəni plus işarəsinə toxunun ki, video ehtiyacı olan hər kəsin qarşısına çıxsın. Deməli, nə edirsiniz? Yaxınlaşırsınız aptekaya və yaxud hər hansı bir bitki satılan dükanlara, solma çiçəyi çayı alırsınız. Solma çiçəyi çayını gündə 3 dəfə yeməkdən yarım saat əvvəl dəmləyib bircə stəkan içməyiniz kifayətdir ki, bütün bu saydığım əlamətlərə səbəb olan öd qatlığın qısa zamanda aradan qaldırsın. Bununla paralel şəkildə də 12 barmaq bağırsağın da fəaliyyətlərin yaxşılaşdırır. Bu cür faydalı videoların davamı üçün məni takip etməyi, ən əsası da kanalıma abunə olmağı və bu videonu hər kəslə paylaşmağı unutmayın ki, videolarımdan hər zaman faydalanına biləsiniz. Növbəti videolarda görüşərik, özünüzə yaxşı baxın.